Ağdam rayonunun Azərbaycanın ümumi enerji sisteminə qoşulması, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi məqsədilə ölkə prezidentinin tapşırığına uyğun olaraq Azərenerji tərəfindən kompleks işlər həyata keçirilir. Belə ki, Ağdam rayonunun böyüklüyü və ərazidə iri layihələrin gerçəkləşəcəyi nəzərə alınmaqla burada 2 ədəd 110-35-10 kilovoltluq Ağdam 1 və Ağdam 2 yarım stansiyaları tikilir. Ağdam 1 yarım stansiyası rayon mərkəzinin girişində, keçmiş avtovağzalın yanında, Ağdam 2 yarım stansiyası isə rayonun Əskərana yaxın Şerli kəndi istiqamətində inşa edilir. Ən əsası, sözgedən yarım stansiyalara Qındırıstan yarım stansiyasından 40 kilometr məsafədə 2 dövrəli 110 kilovoltluq yüksək gərginlikli elektrik verilişi xətti çəkilir. Bundan əlavə, Ağdam 1 yarım stansiyasının yaxınlığında Azərenerjinin Qarabağ Regional İdarəetmə Mərkəzi də tikilir ki, burada ən müasir rəqəmsal avadanlıqlar yerləşdirilməklə işğaldan azad edilən rayonların avtomatik idarəetməsi reallaşdırılacaq. Yeni tikilən Ağdam 1 və Ağdam 2 yarım stansiyalarında 110 kilovoltluq açıq, 35 və 10 kilovoltluq qapalı paylayıcı qurğular yaradılır və yarım stansiyalar məsafədən idarə olunan SCADA dispetçer idarəetmə sisteminə qoşulacaq. Ağdam 1 yarım stansiyasında işlər sürətlə aparılır. Ağdam 2 yarım stansiyasında isə artıq işlərin böyük hissəsi görülüb. Tikinti yekunlaşma mərhələsinə daxil olub. 40 kilometr məsafədə çəkilən 110 kilovoltluq elektrik verilişi xəttinin, o cümlədən Ağdam 1, Ağdam 2 yarım stansiyalarının, eləcə də burada inşa edilən Qarabağın Regional İdarəetmə Mərkəzinin tikintisinin yaxın aylarda yekunlaşdırılması planlaşdırılıb.